Dedi o vaxtı rəhmətli kişi ilə mən sənin yanına gəlmişdim. İkimizin də dedi dilimiz ağzımızda quruyurdu susundan. O çayı ki sən bizə dedi ne? Dedi. Çünki deməli səmimi bir istiliyi birdən elə anlarda verərsən ki 15 il dostluğa da nədən ola bilir. Sizi ruhlandıran bir xəstənin həyat hekayəsini bölüşə bilərsinizmi? Pasiyentlərimizin hər biri fayda verə biliriksə onlara, bir ağrıdan, acıdan qurtarırlarsa, hərəsi ayrıca bir dərslik, hərəsi ayrıca bir hekayədir, hərəsi ayrıca bir taledir. Amma bəzən elə şeylər olur ki, yadda qalanda, biraz əvvəl mən dedim, həkim öncə adam olmalıdır. 15 il haradasa əvvəl, məsələn, 2 yaşlı gəlmişdi mənim yanıma, yay günüydü, çox qızmar bir yay günüydü. Mən də prosedura girməliydim və onları bir balaca gözlətmək məcburiyyətim var idi ki, müayinə üçün. Məsələn, onlar uzaq bir rayondan gəlmişdi, hər ikisi və mən çağıraraq xahiş elədim ki, çay versinlər bizim pasiyentlərimizə, qonaqlarımıza bir çay versinlər, mən də prosedurumu qurtarım gəlim də. Məsələn, sonra çox uzun illər keçdi, bir məclisdə həmin Ağbirçəklə biz görüşəsi olduq. Biz görüşəsi olduq, artıq illərdir də gəlib gedib xroniki bir problemdir, davamlı dəstək verməyə çalışırıq. Xoş bir ailə münasibəti yaranmış bir insanlardır. Dedi, doktor, sizi çox istəyirik, həddən artıq belə çoxlu yaxşı sözlər dedi. Həkimliyiniz falan öz yerində, amma bilirsiniz, sizə içimdə olan o hörmətin başı hardan yanar, hardan gəlib də bu illərdir biz gəlib. Dedim, xala, hardandır, nə baş verib? Dedi o vaxtı rəhmətli kişi ilə mən sənin yanına gəlmişdim. İkimizin də dedi dilimiz ağzımızda quruyurdu susundan. O çayı ki sən bizə dedi ne? Dedi. Məsələn, mənim üçün o çox fərqli bir şey oldu ki, deməli 15 illik bir tibbi fəaliyyət var, dəstək var, bunlar da var. Amma insana o səmimi bir istiliyi birdən elə anlarda verərsən ki, onun üçün o qədər qədir qiymətli olar ki və 15 il dostluğa da nədən ola bilir. Bu baxımdan hər bir pasiyent, onun hekayəsi çox vacibdir və hər bir pasiyentlə yaşanan, ünsiyyətli olduğun hər bir anda diqqətli olman, səmimi olman, güləriz olman, empatik olman, xüsusən bu empatik olman olduqca vacib şərtdir. Bu misal onu dedi ki, hər bir insanla hər bir anda biz doğru şəkildə davranmağı bacarmalıyıq.